Okay, Google. Pierre de Coubertin kimdi? Pierre de Coubertin, Beynəlxalq Olimpiya Komitəsinin banisidir. O, tarixçiydi. Olimpiya şəhərinin qalıqlarının aşkar edilməsi Coubertin'dəki həvəsi daha da artırır. Bundan sonra Coubertin Olimpiadanın bərpası üçün işlərə start verir. Hətta 1892-ci ildə bu barədə məruzə ilə çıxış edir. 2 il sonra isə Beynəlxalq Olimpiya Komitəsi yaradılır və ilk sədri elə Coubertin özü olur. Onun bu əməyi sayəsində 1896-cı ildə Yunanıstanda ilk müasir Olimpiya oyunları təşkil olunur. Maraqlıdır ki, Coubertin özü də Olimpiya qızılını qazanıb. 1912-ci il oyunlarında ədəbiyyat sahəsində də yarışlar keçirilib. Olimpiada banisinin idmana məthiyyə əsəri birinci yer tutub.